Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirini region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bələniyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi uğrunda gedən döyüş əməliyyatlarında şəhid olan silahlı qüvvələrin hərbi qulluqçularının təltif edilməsi haqqında sərəncam imzaladı. İşğaldan azad edilən ərazilərdə yaşıl enerji konsepsiyası hazırdır. Bu konsepsiya imkan verəcək ki, tam şəkildə enerji istehsalını bərpa olunan enerji vasitəsilə həyata keçirək. Media nümayəndələri İsmailıda özünəməşğulluq proqramına cəlb edilən şəhid ailələrinin üzvləri və qazilər üçün yaradılan kiçik təsərrüfatlarla tanış oldular. Ölkəmizdə COVID-19-dan 26 nəfər vəfat etdi. Gün ərzində bu virus əleyhinə 42.918 vaksin vuruldu. Samuqda yeni xəstəxana binası tikilir. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi uğrunda gedən döyüş əməliyyatlarında şəhid olan silahlı qüvvələrin hərbi qulluqçularının təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən ölümündən sonra 136 nəfər Azərbaycan bayrağı, 165 nəfər 3-cü dərəcəli rəşadət, 28 nəfər 3-cü dərəcəli vətənə xidmətə görə ordenləri, 5 nəfər vətən uğrunda, 7 nəfər igidliyə görə, 17 nəfər cəsur döyüşçü, 1 nəfər döyüşdə fərqlənməyə görə, 143 nəfər Suqovşanın azad olunmasına görə, 27 nəfər Cəbrayılın azad olunmasına görə, 31 nəfər Xocavəndin azad olunmasına görə, 131 nəfər Füzulinin azad olunmasına görə, 19 nəfər Qubadlının azad olunmasına görə, 52 nəfər Şuşanın azad olunmasına görə, 30 nəfər Kəlbəcərin azad olunmasına görə, 3 nəfər Ağdamın azad olunmasına görə, 10 nəfər isə Laçının azad olunmasına görə medalları ilə təltif olunub. 5 noyabr 2020-ci il Vətən müharibəsinin 40-cı günü döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə və Xocavənd istiqamətlərində aparılıb. Ağdərə yaxınlığında düşmənin hərbi kolonu pusquya salınaraq məhv edilib. Düşmənin 41-ci artilleriya alayının bateriyası tamamilə sıradan çıxarılıb. Cəbhədə ağır məğlubiyyətlərlə üzləşən mənfur düşmən düz bir il əvvəl yenə dinç sakinləri hədəf alıb. Göranboy, Tərtər və Ağcabədini atəşə tutub, lakin cəmi bir neçə gün keçəcək, Ermənistan ordusu məğlub olduğunu qəbul edəcəkdir. O, böyük zəfər günündən bizi cəmi 4 gün ayırırdı. Azərbaycan ordusunun qələbələri, əskər və zabitlərimizin şücaəti fədakarlığı hesabına qazanılırdı. Vətən müharibəsinin hər günü belə qəhrəmanlıq hekayələri ilə doludur. İndi Vətən müharibəmizin qəhrəman oğullarından daha ikisini sizə tanıdacağıq. İmişlidən Cahid Əsədlini və Elnur Bayramovu. Şəhid Cahid Əsədli İmişli rayonunun Sarxanlı kəndinin Vətən müharibəsi zamanı verdiyi 3-cü şəhiddir. Cahid Əsədli 2002-ci ildə doğulub. 3 yaşı olanda ailəsi ilə birgə Rusiyaya köçüb, orada yaşayıblar. Onun istəyidir ki, mən öz vətənimdə xidmət edeyim. Elə də oldu. 18 yaşı tamam olanda mən Rusiyadan götürdüm, oğlum da gəldim, burada hərbi xidmətə yola saldım. Vətən müharibəsi başlayanda Cahid Əsədli 9 ay idi ki, müddətli hərbi xidmətə çağırılmışdı. Topçu idi, Suqovşan istiqamətində döyüşüb. Döyüş yolu oktyabrın 20-sinə qədər davam edib. Onlar Suqovşan aparmışdılar, oradan zəng eləmişdi mənə. Dedi, bacı, bu günlərim dedi, bəs erməninin ya səhvələm 5 ya 6 obyektini də top mərmisi ilə silah sürsat olan yerlərini dağıtmışıq. Hər dəfə danışanda deyirdi, bacı, mənim üçün ağlamayın, mənim üçün çoxlu dua eləyin. Cahid oktyabrın 20-sində Füzulinin azad edilməsi əməliyyatında döyüş tapşırığını yerinə yetirərkən şəhid olub. Ölümündən sonra vətən uğrunda medalına layiq görülüb. Mənim qardaşım balası yaşadığı müddətdə həmişə çox cəsur, fədakar, vətəninə bağlı bir uşaq olub. O, yaşadığı müddətdə həmişə vətənlə döyünüb, həmişə vətənlə ürəyi çırpınıb. Burada gəldi, yağı düşmənə öz gücünü, cəsarətini göstərdi. Müzik
Şəhid Elnur Bayramov isə 1992-ci ildə İmişli rayonunun Şahverdili kəndində anadan olub. Ön cəbhəyə müharibə başlayan gün sentyabrın 27-sində gedib. Üç qardaşıq, üçümüz də döyüşçü olmuşuq. Balaca qardaşım Elnur Şəhid səfərbəliklə gedibdi döyüşə. Arzusuydu. Həmişə deyirdi ki, müharibə olacaq, olacaq, mən şəhid olacaq. Onu kəndə deyirdi. Həqiqətən də elə oldu. Elnur Bayramovun döyüş yolu Füzulidən başlayıb. Daha sonra Cəbrayıl, Zəngilan, Xocavənd və Şuşa yaxınlığında gedən döyüşlərdə də iştirak edib. Daşaldı kəndi istiqamətində oktyabrın 26-sında qəhrəmancasına şəhid olub. Yastı təpə deyilən yerdə yaralanmışdı ayağından, içə qəlbə yarası alıb. Komandir onu geri göndərəndə demişdi ki, komandir, mən bura gəlməmişim geri qayıtmağa. Mən gəlmişim bura döyüşməyə. Deyib Elnur, yara alsan, deyib mən yaralı olsam da aslan dedi, yaralısı həmişə güclü olar. Elnur Bayramov da döyüşlərdə şücaəti ilə seçilib. Düşmənin xeyli sayda canlı qüvvəsini məhv edib. Heç bir ata üçün, heç bir valideyn üçün asan da ola bilməz ki, üç oğlu birdən döyüş bölgəsində, döyüşlərdə sinələrin versinlər, siper kimi düşmənlə döyüşsünlər. Həmçində Elnur qardaşımız, Elnur qardaşımız həm vətənpərvər, həm cəsur, ən əsası da qorxmaz idi. Şəhid Elnur Bayramovun vətən qarşısında xidmətləri yüksək qiymətləndirilib. O, dövlət başçısının sərəncamları ilə vətən uğrunda Cəbrayılın, Füzulinin, Xocavəndin və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Elnur Ələkbərov, Fərid Fəyəzoğlu, Nuray Mustafa, Xəbərlər. Allah şəhidlərimizə rəhmət eləsin. Onların xatirəsi heç zaman unudulmayacaq. Dövlət də şəhid ailələri və müharibə əlillərinin həyat şəraitinin yaxşılaşdırılmasına xüsusi diqqət yetirir. Bu kateqoriyadan olanlarla bağlı layihələrin, o cümlədən özünü məşğulluq proqramının əhatə dairəsi vətən müharibəsindən sonra genişlənib. Proqrama bu il İsmayıllı və Qəbələ rayonlarından cəlb edilən 500-ə yaxın şəxsin də böyük hissəsi şəhid ailələrinin üzvləri və qazilərdir. Media nümayəndələri onlar üçün yaradılan kiçik təsərrüfatlarla tanış olub. Post-müharibə tədbirləri çərçivəsində İsmayılıda dövlət dəstəyindən yararlananlardan biri Quşencə kənd sakini Abil Qəmbərovdur. Şəhid Talik Qəmbərlinin atasıdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyinin özünə məşğulluq proqramı çərçivəsində iri buynuzlu heyvandarlıq zərfi üzrə aktivlərlə təmin edilib. İki başı bizə iri buynuzlu heyvan verdilər, onu yemin də verdilər. Gətirdilər, özləri qapımıza düşürdülər. Hal-hazırda Allah'a şükür artımız da var. İki yox, üç baş olub. Sonra media nümayəndələri şəhid Həsən Abdullayevin bacısı Günnar Abdullayevanın təsərrüfatına gediblər. Ona da özünə məşğulluq proqramı çərçivəsində dəstək göstərilib. Əslən Kəlbəcər rayonundan olduqlarından Günnar Abdullayeva arıçılıq təsərrüfatı qurmaq istəyib. Bu istəyə uyğun da ona köməkli edilib. Biz arı istədik, 20 ədəd arı ailəsi bizə təşkil elədilər, veriblər, bal süzən aparatı ilə, geyimi ilə təşkil eləyiblər. Gördüyünüz bu yerdə saxlayırıq. Qəbələ rayon sakini Qazi Nicat Ədilli də özünə məşğulluq proqramına cəlb olunaraq öz işini quranlardandır. Müharibə bitdikdən sonra Nicat Ədilli Dövlət Məşğulluq Agentliyi tərəfindən dönərxana zərfi üzrə avadanlıqlarla təmin edilib və öz kiçik biznesini yaradıb. İşsiz idim, məşğulluq və müraciət edin Qəbələ Məşğulluq Mərkəzinə. Dönər avadanlığı üçün. Elə bir yerim var idi, amma avadanlığım yox idi. Mənə gətirdilər, avadanlığı verirlər, təmin elərlər. Allah şükür, hal-hazırda öz biznesimi yavaş-yavaş genişləndirməyə məqsədim var. Yavaş-yavaş irəliləyiş var. Media tur zamanı jurnalistlərə 44 günlük vətən müharibəsindən sonra ölkə üzrə şəhid ailələrinin üzvlərinin, qazilərimizin, müharibə iştirakçılarının məşğulluq tədbirlərinə cəlb olunması istiqamətində görülən işlər barədə məlumat verilib. 44 günlük vətən müharibəsinin şəhid ailələrinin üzvləri və qazilərimizin sosial rifahının yaxşılaşdırılması istiqamətində dövlət tərəfindən müxtəlif dəstək tədbirləri həyata keçirilir. Bu sahədə eyni zamanda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həmin kateqoriyada olan şəxslərin məşğulluğunun təmin olunması istiqamətində də proqram xarakterli işlər həyata keçirilir. İsmayıllı və Qəbələ rayonlarında bu il 500-dən çox şəhid ailəsi və qazi dövlətin dəstəyindən yararlanmaqla fərdi təsərrüfat yaradıb, yaxud biznes qurub. Ölkə üzrə isə bu kateqoriyadan olan 5420 nəfər özünə məşğulluq proqramına cəlb edilib, 2250 nəfər isə münasib işlə təmin olunub.
İyundan başlayan məşğulluq marafonuna da artıq 569 işə götürən qoşulub və 3302 vakansiya təqdim edib. Həmin vakansiyalar üzrə 1033 şəhid ailəsi üzvü və qazi də işlə təmin olunub. Əli Səmədov, İbrahim Mustafayev, Günel Habilqızı, Cavid İsmail, Xəbərlər. Azərbaycanın işğaldan azad edilən ərazilərində yaşıl enerji zonasının tətbiqi üzrə konsepsiya demək olar ki, hazırdır. Sənəd hazırda hökumətdə razılaşdırma mərhələsindədir. Bu konsepsiya imkan verəcək ki, bu bölgədə biz tam şəkildə enerji istehsalını bərpa olunan enerji vasitəsilə həyata keçirək və eyni zamanda da istehlakçı hissəsində də yüksək texnologiyaların, yaşıl texnologiyaların tətbiqi vasitəsilə bu sahədə də yaşıl artımına biz nail olaq. Milli qəhrəman Mübariz İbrahimov adına Biləsuar Baxça Məktəb Lisey kompleksində böyük qələbəyə həsr olunan açıq dərs keçirilib. Mərkəzi Bankın təşəbbüsü və təşkilatçılığı ilə keçirilən tədbirdə şəhid ailələrinin üzvləri, qazilər, ictimaiyyət nümayəndələri iştirak ediblər. Mərkəzi Bankın sədri Elman Rüstəmov bildirib ki, Ali Baş Komandanın qətiyyəti və ordumuzun gücü sayəsində torpaqlar işğaldan azad edildi. İqtisadi imkanlarımızın yüksək olması da qələbəyə vəsilə oldu. Qeyd olunub ki, Mərkəzi Bankın 12 əməkdaşı, həmçinin liseyin 3 müəllimi də vətən müharibəsində iştirak edib. Tədbir lisey kompleksinin STİM mərkəzində davam edib. Burada 2-ci Qarabağ müharibəsi qazisi olan lisey əməkdaşlarının iştirakı ilə Zəfər Tarixi adlı açıq dərs, Dəmir Yumruq Şahmat turniri, həmçinin 110 kitab layihəsi üzrə vətən müharibəsindən bəhs edən hekayənin müzakirəsi təşkil olunub. Sonda liseydə çalışan vətən müharibəsi iştirakçılarına hədiyyələr təqdim edilib. Məktəbdə 15-ə yaxın şəhid ailəsi deməli, övladları deməli təhsil alırlar, onlar pulsuz təhsil alırlar. Qazi övladları üçün güzəştlər müəyyənləşdirilib. Biz bir daha hələ baxacağıq. Görək onların da deməli təhsil pulsuz təhsilə cəlb olması istiqamətində nə işlər görə bilərik. Bölgələrdə, xüsusən də cəbhəyanı şəhər və rayonlarda müasir avadanlıqla təchiz olunan xəstəxanaların tikilməsinin nə qədər əhəmiyyətli olduğunu vətən müharibəsi əyani şəkildə nümayiş etdirdi. Yaralı hərbiçilərimizi eləcə də düşmən təxribatı nəticəsində xəsarət alan dinç sakinləri məhz bu xəstəxanalarda xilas etmək mümkün oldu. Hazırda da yeni səhiyyə müəssisələrinin tikintisi davam edir. Bunlardan biri də Samuxdadır. Samux rayon mərkəzi xəstəxanasının yeni binası üçün təxminən 2 hektar sahə ayrılıb. 3 mərtəbəli xəstəxanada poliklinika şöbəsi, təcili tibbi yardım stansiyası, doğum evi, müasir laboratoriya fəaliyyət göstərəcək. Əhaliyə yüksək səviyyədə xidmət edilməsi üçün burada hər cür şərait yaradılacaq. 90 çarpaylıq olan Samux rayon mərkəzi xəstəxanasının yeni inşa edilən binası gələn il istifadəyə verildikdən sonra rayon mərkəzində, eləcə də ucqar kəndlərdə yaşayan Samuxlara yüksək ixtisaslı həkimlər tərəfindən keyfiyyətli tibbi xidmətin göstərilməsinə də imkan verəcək. Xəstəxananın mövcud binası isə tibbi xidmətin keyfiyyətinin yüksəldilməsinə imkan vermirdi. 1950-ci illərdə istifadəyə verilən binada müxtəlif vaxtlarda aparılan cari təmirlə vəziyyəti əsaslı şəkildə dəyişmək mümkün olmayıb. Ona görə də dövlət başçısının sərəncamı ilə yenisinin tikintisinə başlanılıb. Əsas korpusun inşası artıq yekunlaşıb. Hazırda fasadı üzlənir, daxilində tamamlama işləri görülür. Layihəyə uyğun olaraq yardımçı korpusunda özülü qoyulur. Armatur işləri və beton işləri aparılan korpuslar mətbəx və damaşıxana korpusudur. İkinci layihənin ikinci hissəsidir və yoluxucu xəstəliklər hissəsidir. Bundan başqa su anbarları, transformator, binası, yanğın su hovuzları, texniki su hovuzu, içməli su anbarları inşası başlanmışdır. Samux rayon mərkəzi xəstəxanasının yeni binasının növbəti ildə istifadəyə verilməsi planlaşdırılır. Xaliq Qurbanlı, Sədan Zeynalov, Samir Oruc, Xəbərlər. Buraxışımız davam edir. Muzeylər maddi mənəvi irsin, mədəni dəyərlərin, eləcə də xalqın tarixi yaddaşının qorunub saxlanılmasında mühüm rol oynayır. Belə muzeylərdən biri də 38 ildir fəaliyyət göstərən Lirik Tarix Diyarşünaslıq Muzeyidir. Bu dəfə muzeyin fəaliyyətindən deyil, binasının vəziyyətindən danışacağıq. Əməkdaşımız Pərvanə Əhməd qızının reportajını izləyək.
Avesta dövründən qalmış bu iki lüləli qab. Çox qədim qabdır. Özdə burada bundan ola bilsin zoomorf qablar başqa muzeylərdə də var, amma iki lüləli qab heç yerdə görməmişəm. Yəni biz də başqa muzeylərdə olmuşuq. Bu eyni vaxtda iki nəfərə, iki adama, iki süfrədə oturan adama ər suyu vermək üçün nəzərdə tutulmuş belə bir qab. Döyüş silahları, bəzək əşyaları, milli geyimlər, antik məişət əşyaları, saxsı qablar, daş, əmək alətləri, gümüş sikkələr. Lerikdə qədim yaşayış məskənlərində aşkarlanan bu əşyalar rayon tarix diyarşünaslıq muzeyindədir. Bura gəlməklə eramızdan əvvələ 1-ci, 2-ci minilliyə, həmçinin Tunç dövrünə aid eksponatlarla tanış olmaq mümkündür. Lakin gələcəkdə bu maddi mədəniyyət nümunələrini görməyə də bilərik. İlk fəaliyyətə başlayanda 1000 eksponatı nəzərdə tutulan muzey binasında artıq 4000-dən artıq eksponat var və bu eksponatlar həm burada sıxlıq baxımından, həm nəmişlik, rütubət, həm də digər mövcud olmayan, uyğun olmayan şərait baxımından əşyaların əksəriyyəti artıq sıradan çıxır. Buna görə də ya muzeyin əsaslı təmir olmasına, ən yaxşı halda isə yeni binanın tikilməsinə ehtiyac var. Cəmi 260 kvadrat metrlik ekspozisiyada eksponatların çoxu qalaq-qalaq, üst-üstə yığılmaqla sərgilənir. Nə havalandırması yoxdur, nə bağlı qabda, bağlı yerdə, bağlı şikaflar yoxdur onu saxlamaq üçün, nə mişlikdir, eksponat bu il üçün deyil, 10 il üçün, 100 il üçün deyil eksponatlar, muzey əşyası ümumiyyətlə 1000 illər üçündür. Xahiş edirim Mədəniyyət Nazirliyindən, Tarix Diyarşünaslıq Müzeyi üçün təzə yeni bina tikilsin və o yeni binada biz də gələn turistə, gələn qonaqlara, xaricdən gələn qonaqlara biz də eksponatlarımızı alnı açıq, üzü ağ, yəni bildiyimiz kimi, olan kimi təqdim eləyə bilək. Muzey binasının yararsız olmasından Lənkəran Regional Mədəniyyət İdarəsində də xəbərdardılar. İdarədən bildirildi ki, Cənub bölgəsində tikintiyə və əsaslı təmirə ehtiyacı olan mədəniyyət obyektlərinin siyahısı hazırlanıb. Siyahı Mədəniyyət Nazirliyinə təqdim edilib. Görüləcək layihələr investisiya proqramına da salınıb, qeyd olunub ki, vəsait ayrılan kimi müvafiq tədbirlər görüləcək. Ümid edirik ki, o günlər uzaqda deyil. Pərvanə Əliyeva, Rövşən Məmmədov, Ayşəm Rüstəmova, Xəbərlər. Gələn ildən şəkər çuğundurunun tədarük qiymətinin artırılması nəzərdə tutulub. Bu il isə ölkədə ilk dəfə çuğundurun təkrar əkini aparılıb. Bu barədə Hacı Qabulda şəkər çuğundurunun istehsalçıları ilə keçirilən təkrar şəkər çuğunduru əkinlərinin üstünlükləri mövzusunda tarla seminarında məlumat verilib. Hacı Qabulda təşkil edilən tarla seminarında əsas müzakirə təkrar əkinə üstünlüyün verilməsi oldu. Bildirildi ki, arpa biçinindən sonra həmin sahədə şəkər çuğunduru əkilərsə, yaxşı nəticə əldə edilər. Bununla torpaqdan istifadənin səmərəliliyini artırmaq, eləcə də torpağın strukturunu yaxşılaşdırmaq mümkündür. Birinci əkinlərdə 50 tonla yuxarı alınıbsa bu konkret bu təsərrüfatda, İkinci əkindən də 45 ton, ondan da artıq məhsul istehsalı gözlənilir. Çox yaxşı bir göstəricidir. Məqsədimiz ondan ibarətdir ki, gələcəkdə bu təcrübəni digər rayonlarda, şəkər çuğunduru istehsalı ilə məşğul olan digər rayonlarda da yayılması təmin olunsun. Bu sahədə daha bir yenilik qiymətlərlə bağlıdır. Belə ki, növbəti ildən şəkər çuğundurunun tədarük qiyməti artırılacaq. Bu illəri 12% şəkərli ilə 62 manat alacaq. 13% şəkərli ilə keçən 64 manat alırdıqsa, bu il 66 manat alacaq. 15 şəkərli ilə keçənləri 71 manat alacaq, bu il 73 manat alacaq. 17% şəkərli ilə keçən 77 manat alırdıqsa, bu illəri 79 manat ondan alacaq. 18% şəkərli ilə 80 manat alırdıqsa, bu illəri 85 manata, 19% şəkərli ilə isə 85 manata şəkər çuğundurunu alacaq. Fermerlər deyir ki, şəkər çuğundurunun alış qiymətindəki müsbət dəyişiklik bu sahəyə marağı artıracaq. Nəticədə istehsal daha da yüksələcək. Bu qiymət artımı ilə əlaqədar olaraq gələn illəri mən çalışacağım ki, əlavə hektar, məsələn, 1 hektar yox, 2 hektar, 3 hektar əkim ki, bəli, bu qiymət artımı bizə sərf eləyəcək. Ümumiyyətlə, bu il ölkə üzrə 5214 hektar sahədə şəkər çuğunduru əkilib. Bunun 4250 hektarında yığım artıq başa çatıb. Nəticədə 147453 ton məhsul tədarük olunub. Hər hektar üzrə orta məhsuldarlıq 34,7 ton, şəkərlilik göstəricisi isə 14,65% təşkil edib. Bu mövsüm sahələrdən 182000 ton şəkər çuğundurunun yığılacağı gözlənilir. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Sabir Bilalov, Xəbərlər.
Sonda hava prognozu ilə tanış olaq. Sabah rayonlarda hava əsasən yağmursuz keçəcək, lakin sinoptiklər məlumat verir ki, gecə və səhər bəzi yerlərdə hava şəraiti çiskinli olacaq. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-14, gündüz 14-18 dərəcə isti, dağlıq ərazilərdə gecə 2-7, gündüz isə 8-13 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Buraxılışımızı isə bir qədər sonra iqtisadiyyat xəbərləri ilə həmkarım Aysel Abbasova davam etdirəcək. İzləməyi unutmayın. Təşəkkürlər.